Assalamu aleykum ve rahmetullah. Deməli, bu yoldaşla mən həm söhbət elədim, əxlaqlı insandır, həm də xoşuma gəldi. Deməli, mənim bir növ telefonum var. Ora suallar yəni atmışdı ki, daha doğrusu mən profilə şəkil qoymuşdum, yazı qoymuşdum ki, Novruz bayramı haqqında İmam Sadiqdən rəvayət olunan hədisdir ki, bu bayramı keçirtmək olmaz barəsində. Novruz bayramını keçirtmək olmaz barəsində. O birisi telefonuma qoymuşdum. Statusa oradan başladıq və orada bir iki dəfə danışdıq və dedim ki, xahiş edirəm keçək bura, burada danışaq da. Bu telefonda danışaq. Çünki o birisi telefonum yaddaşı doludur. İnşallah mən sizi dəvət edirəm bu səsi dinləməyə, bunları dinləməyə, bu müzakirəyə qulaq asın inşallah. Novruz bayramı haqqında müzakirəmizdir. Salam aleyküm. İnşallah burada olup biten yani nefse varsa inşallah müzakere eləyərik. Yani bağışlayın ki biraz geç oldu. Yani böyle. Selamun aleyküm mümin, necəsiniz, salamatsınız inşallah. Elbette ki Allah hele bizi həqiqətən de bu Allah'ın öz dedi ki müsəlmanlardan qərar versin. Yo, mənim məqsədim estağfurullah elə şey deyil ki, mən sadəcə indi özüm bilirsən ki müsəlmanları bölüblər iki yerə. Müsəlman deyəndə adam qalır şəkildə ki, görürsən hansı müsəlman. Amma mən ona görə dedim ki, Peyğəmbər əleyhissalam buyurur ki, ya Ali sənin yanına şiələri nicat tapacaq. O baxımdan dedim ki, beləndə həm də ki, mən məsələn tarix boyu bir balaca araşdırma eləmişim, görürəm ki, məsələn, Əhl-i Sünnənin birinci böyük məzhəbindən olan alimlərindən o, Əbu Hənifə ki, özü İmam Sadiq əleyhissalamın tələbəsi olur. Yəni ki, bunlar o vaxt bir olurlar, ayrılmıyorlar. Sonradan məsələn, İsraildə kimdirsə gəlib bunların arasında söhbət yaradıb ayrı. Mən neçə sonra baxıram, bəzi alimlərin həyatında görürəm ki, həm fiki məsələni deyəndə, Əhl-i Sünnə alimlərin nəzərində və hətta bir-birindən məsələ soruşublar, bir-birinlə gediş-gəlişləri olurlar. Amma son zamanda artıq bunların arasında çəkişmələr olub və bunlar ayrılıblar bir-birindən. İnşallah mən də ümid edirəm, Allah razı olsun. Yəni, hörmətlə görə təşəkkür edirəm ki, biz mənə icazə verdin danışmağa. İnşallah mən ümid edirəm ki, Allaha xatir Peyğəmbərimiz, Əhl-i Beytimiz bir olduğu kimi, Allahımız bir olduğu kimi bir-birimizə hörmət də qoyarıq və bir-birimizi də təhqir eləmərik inşallah. Əgər mən nəysə deyərəm, xətir və deyərsə deyirəm, qardaş mənlə danışma. Yəni, hörmətlə ayrılarıq inşallah bir-birimizdən. Amma mən sən o dedi ki hədis ki İmam Kazım əleyhissalamla gətirmişdim. Mən onun məsələn bir kitab oxumuşdum. Kitabın şəklini də atarım sənə. Ki orada Əli əleyhissalamla da hədis var, sonra İmam Sadiq əleyhissalamla da hədis var. Ki bəs Novruz bayramını keçirdin də Novruz bayramı haqqında. Bəzi hədislər var. Hətta mən həmin hədislə İmam Sadiq əleyhissalam hədisi ilə İmam Kazım əleyhissalam ki deyir ki bunu keçirtmir. Onlara baxdım, deyir ki, mətin baxımından, səhihliyi baxımından İmam Sadiq əleyhissalamın hədisi daha da əlverilişlidir. Deyir, İmam Kazım ola bilər ki, orada təqiyyə üzündən, ki, o mənsura təqiyyə üzündən dedi ki, bunu keçirtmə, İslam məhvili. Ki, o istəyirsən o mətnində həmin yerin atacam indi sənə inşallah. Amma yəni Əli əleyhissalamdan da var, çünki Əli əleyhissalam birincidir, sonra İmam Sadiq əleyhissalamdır, sonra isə İmam Kazım əleyhissalamdır. Yəni bu iki şəxs icazə veriblər ona. Deməli, imamlar deyilir ki, imamların adından yazılmış şiə qaynaqlarında dəlillər var ki, Novruz bayramı keçirtmək barəsində heç bir problem yoxdur. Baxın, Allah Rasulu dönəmində Novruz bayramı deyilən bir bayram var idi, var idi. Amma İslam dininin içərisində Allah tərəfindən hökum olaraq necə qurbanlıq, necə Ramazan bayramı kimi, bayram kimi Allahdan gələn bir bayram deyildi bu. Bu məcusilərin bayramı idi. Yəni təsəvvürə gətirin ki, Allah Rəsul bu bayramı bilir, eşidir, görür, amma öz həyatına salıb onu keçirtmir. Amma ondan sonra gələn imamlar bəziləri bunu keçirdir. Bu nə qədər doğru ola bilər? Biz indi burada kimi izləməliyik? Allah Rəsulunu izləməliyik, yoxsa İmam Əlini izləməliyik. Bax, sizi
bu sual verirəm. Qarşı qarşıya qoyuram sizi də İmam Əli ilə Allah Rəsulunu. Siz kimə itayət eləyərdiniz? Məsələn, Allah Rəsulu keçirtmir bu bayramı. Çünki vəhə bağlı olan birisidir. Vəhə bağlı olan bir rəsuldur. İmam Əli isə bunu keçirdir. Kimə itayət eləməliyik? Vəbşi, İmam Əli kimə itayət eləməliydi? Öz-özünə, sağına-soluna, yoxsa qabağındakı olan Allah Rəsuluna? Deyəcəksiniz, bəli, Allah Rəsuluna. İmam Əli keçirdib deyilir, şiə qaynaqlarında gəlir. Allah Rəsulun qaynaqlarında, dəlillərində, həyatında bu bayramı keçirtmədiyinə aid bir dənə də dəlil də yoxdur. Kimə itayət eləməlisiniz? İmam Əliyə, yoxsa Allah Rəsuluna? Qəlbi Allahın kəlamı ilə dolu olan, qəlbi Allahın qorxusu ilə, sevgisi ilə dolu olan, əlbəttə ki, deyəcək ki, xeyr. Ən, deyəcək ki, belə deyək də, xeyr, bu imamların adına atılan iftiradır. Bu yalandır. İmamlar bu bayramı keçirdə bilməz. Çünki Allah Rəsulunu izləyən birisi idilər o imamlar. O imamlar Allah Rəsulundan bir addım qabağa keçməzdilər. Onu gözləyərdilər. Elə deyilmi? Yəni, belə Allah Rəsulu bunu keçirtməyibsə, hətta belə keçirsələr də belə şiə qaynaqlarında dəlil olsa ki, həqiqətən zəncili qırıq olmayan hədisləri olsa belə, keçirsələr də belə bunlar müxalifət etmişdir Quran və sünnətə görə. Amma mən bu olayla inanmıram, bu hədislərə inanmıram. Bu imamların adına atılan bir ləkədir ki, deyilir ki, imamlar bu bayram keçirtməsi barəsində heç bir qüsur, heç bir problem görməmişdir. Xeyr, mən buna inanmıram. Çünki Allah Rəsulunun dininə, İslam dininə müxalifətdir. Bu, həmin yeri deyirdim, kəsdim, gətirdim. Görürsən, burada Əllamə Məclisi nə deyir? Deyir ki, bu müəllanın xəbəri daha da sənət baxımından güclüdür və daha da əsabın arasında məşhurdur. Yəni, orada İmam Sadiq Əleyhisselam müəllaya deyir ki, bəli, keçirtmək olar, onun əməlləri var. O baxımından deyirəm. Məntiqlə, ağınla götürsək, necə ola bilir ki, Əli Əleyhisselam kimi bir şəxs, imamların birincisi və İmam Sadiq Əleyhisselam, İmam Kazım Əleyhisselamın atası, bunlar icazə verirlər, İmam Kazım Əleyhisselam icazə vermir. Demək, burada bir hikmət var ki, İmam Kazım icazə vermir. O da nəyə görədir? Təqiyyəsinə görədir. Çünki o hədisin dağında da mənsur deyir ki, bəli, mən də istəyirdim bunu, ki, onlar bizə hədiyə getirir, ona görə demək istəmirəm. Üzürlü sayın, mən İmam Sadiqdən dedim, amma İmam Kazımdan demişdim ki, belə bir hədis var. Bu hədisi də gördüyünüz kimi təqiyyəyə salırlar. Halbuki belə bir şey yoxdur. Bir də ki, mömin, o sən dedikin ki, ən gözəl dəlil Peyğəmbərdir. Peyğəmbərin zamanında bu olmayıb. Sən qəşək bir sözə toxundun. Əgər bunu sən özün qəbul edirsən, onda mən də sənin iki dənə şey soruşuram ki, Peyğəmbərin zamanında olmayan bir şey eləyirik. Yəni, sən deyirsən, yəni Peyğəmbərin zamanında olmayan bir şey eləmək olmaz. Niyə görə Peyğəmbər ən böyük xəlifədir, ən böyük alimdir və Peyğəmbərdir. Yəni, sən öz sözündə mömin. Orada, məsələn, götürək ki, təravih namazı, ki, Peyğəmbərin zamanında hamı biz bilirik, sən də, mən də, bütün tarix bilinir ki, Peyğəmbərin zamanında bir yerdə olmayıb ki, ikinci xəlifə gəldi onu bir yerdə qılınmağın əmr elədi və ondan sonra bir yerdə qılınmağı şəri oldu, yəni əhli sünnə alimlərin yanında. Onda sənin dediklərinə götürsək, gərək sən onu da qəbul edəsin ki, bu düzgündür. Sonra azan məsələsi. Azan məsələsi ki, Peyğəmbər Əsələm zamanında hətta həqi ələ xeyril əməllə deyilirdi ki, ikinci xəlifə gəldi, onu götürdü. Hətta ikinci xəlifənin oğlu Əbdullah deyir ki, mən azanda həmişə həqi xeyril əməllə qılırdım. Amma ikinci xəlifə bunu götürdü və indi də həqi ələ xeyril əməl deyilmir azanda. Ona qalsa, yəni, gərək sən öz sözünü bunu da qəbul edəsin ki, onda sənin mənim verdikim azan batıldır. Niyə görə Peyğəmbərin vaxtında olan azanı vermir öyə? Salamu aleykum, necəsən? Mövzudan, yəni, kənar olunan bir məsələ deyil, məsələyə toxunur. Bu, o demək deyil ki, mən bu mövzunu keçid almıramsa, bu mövzunu bilmirəm. Xeyr, sadəcə mövzu, mən həmişə bir mövzunu qurtarıb, o bizim mövzuya keçid alıram. Yəqin ki, burada da səsimdə demişəm onu. Nə var, nə keyfinə əhvalın? Yaxşı olasın, salamat olasın. Deməli, ya əli sənin həmişə şiələrin xeyir tapacaq və yaxud da bu lafıza gələn hədislər
hadisler bir şeye bir yani tergettir dinine değilmemiştir. Yani bir savaş olacak, o savaşta sen doğru olacaksın ve senin etrafındaki olanlar doğru olacak anlamındadır. Ama sen yani bir şeye bir tergett olacak, bir firge bir tergett olacak dinen bu hadisler o anlama gelmir. Yavaş yavaş kulak asıp diyeceğim şimdi. Fik meselesinde neyinki Ehl-i Sünnet ve Cemaat ayrılmıştı. Hatta Şii akidesi bile öz alimler arasında farklı olarak fetvaları var. Yani eğer bilmesen bunu sana inşallah söyleyebilirim. Yine derim ve altına çekerim. Tekçe Ehl-i Sünnet ve Cemaat'ın içerisinde mezhepler arasında yani alimlerin arasında ihtilaf yoktu. Hatta Şii alimler arasında hansısa bir mevzular hakkında ihtilaf görmekteyiz. Bu bir ve ikincisi ise o görüşler hakkında ihtilaf edebilir ki o barada belə deyək də öz alimlerinden, öz müəllimlerinden elm öyrənməmişlər. Öz fikirləri idi, öz düşüncələri idi. Bir məsələ haqqında oxuduqları Quran və sünnətdən çıxarış edirdilər, ictihad edirdilər. Yəni bu kimi şeylərlə rastlaşırdılar. Deməli belədir vəziyyət. Bizim üçün hüccət olan Quran və Allahın Rəsuludur. Bizim üçün hüccət olan nə Əbu Bəkirdir, nə Ömərdir, nə Ayşədir, nə Osmandır, nə Əlidir. Bizim üçün hüccət olan Allah və onun Rəsuludur. Bizim üçün hüccət olan ancaq bunlardır. Nə Əlidir, nə Ayşədir, nə Osmandır. Əgər bir sahabə Quran və sünnətə uyğun olaraq bir söz deyəcəksə, biz onu götürəcəyik. Yox, Quran və sünnətə uyğun olmayacaq bir söz deyəcəksə, biz bunu götürməyəcəyik. Allah Rəsulunun həyatında Noruz bayramı yəni həyatında var idi, yəni yaşadığı tarixdə var idi. Amma bu Noruz bayramını gördükdə Allah Rəsulu dartıb öz həyatına salmamışdır. Yəni bunun əsli İslamı bağlanmır. Və məsəl üçün bir şeyin doğru olmasını, bir şeyin doğru olmasını biz Qurana və Allah Rəsulunun sözlərinə baxacağıq. Biz demirik ki, birinci bu mövzunu mən necə qəbul etmirəm? Birinci kim olur olsun? Quran və sünnətdən dəlil gətirməyincə onun sözü qəbul olunmaz. Bir. İkinci, mən inanmıram ki, Əli bu sözü desin. Üçüncüsü isə, əgər sizin hədislərinizə mən inansaydım, elə belə bir çıxması mən şiə olardım da, bu hədislərin insan həyatında dəlil üzərə olacaqsa qəbul edəcəyik. Dəlil üzərə olmayacaqsa biz bunu inkar edəcəyik. Bir yəni belə bir məsələ var da, əgər təqiyyə üzündən bu fətvalar qurulubsa, təqiyyə üzündən yoxa hədilibsə, hədə yoxa yox deyilibsə, bu yana belə deyək də, belə bir şeylə yola çıxıb kimin doğru, kimin səhv olduğunu götürə bilmərik. Yəni mən Quran və sünnətə dayanıb bu sözü deyirəm. Yəni təqiyyə üzündən yoxa hədilibsə, həyə də yox deyilibsə, bu yerdə ancaq belə deyək də, mübahisə olar. Sən deyərsən, mən deyərəm. Sən deyərsən, mən deyərəm. Amma biz bu məsələnin əslinə getsək, əslən, yəni Quran və sünnətə getsək, bu hadisələri təsdiq və sübut edəcək heç bir dəlil yoxdur. Yəni Quran və Allah Rəsulunun sözündən. Baxın, burada belə bir söz deyirsiniz. Deyirsiniz ki, ağılla nətər ola bilər ki, İmam Əli deyir, olar. Hansısa bir imam deyir, olmaz. Əgər ağla qalanda, mən
ağrı ağlı olarak, dəlil olarak götürürüm. Necə oldu? Quranda ve Peygamberin hayatında yoxdur bu. Bak necə olar sözüyle, yani mövzuya girmişsən mi? Bu dəlillerden sonra fitrəti bir dəlil deyək de, necə oldu bunu Allah Resulü dartıb öz hayatına salmadı ve bunu bayram olarak görmedi. Necə ki başka-başka təriqətin daşıyıcıları ne deyir? Bu bayramı keçirtməkdə heç bir eybi yoxdur. İçindeki olup biten haramları, bidətləri, şirkləri, küfürləri çıxacaqsan və bunu keçirəcəksən. Yəni Allah Resulü bu yəni düşüncəsi yox idimi ki, bu strategiya ilə öz dönəmindəki olub bitən bayramlara bu kimi münasibət yürütsün, içindeki olub bitən o bayramların şirk və küfür, bidət və haramları çıxsın və öz həyatını salsın, bunu bayram olaraq keçirsin. Yox. Bunun əsli olmayınca bu mövzu dəlil olarak götürülməyəcək. Allah Quran-ı Kerim'de dayanmadan deyir, Quran ve sünnete sarılın, Quran ve sünnete sarılın, Quran ve sünnete sarılın, Quran ve Əhl-i Beyt'e sarılın, Quran ve Əhl-i Beyt'e sarılın. Bu kimi dəlilləri gördükdə biz, yani yoxluq dəlilini gördükdə biz mənim sadece mövqeyim bu olacaq. Nə mövqeyim olacaq? Bu mövqeyim olacaq ki, bu imamların adına atılan bir sözdür. Atılan bir mövzudur. Məndə bu mövzu haqqında, Noruz bayramı haqqında bir neçə dənə səsim var. Sənin telegramın, baxaram telegramın olsa, gözəl olmasa da burada danışaram inşallah. Bəli, kim olur olsun, istəyir Ömər olsun, Abu Bəkir olsun, Ayşə olsun, Əli olsun, kim olur olsun, Quran və sünnətdə nə gəlibsə, onun əsli varsa, o əslinə heç kəs nə əlavə verə bilər, nə də əskildə bilər. Hətta belə xeyirli bir söz olsa da belə, məsəl üçün, bir misal vuracam, başa düşək inşallah. Məsəl üçün, süb namazı 2 rükətdir. Bir nəfər deyir ki, yox, mən 4 rükət qılacam. Amma əlavə vermək pis bir şeydir. Yenə Allah'a tərif eləyirsən, şanına təriflər eləyirsən. Şanına təriflər eləyirsən. Pis bir şeydir, yox. Amma bax, hətta belə xeyirli bir şey olsa belə, olub bitən əslini körləmək olmaz. Nə gəlibsə onu qəbul edəcəksən. Və qaldı azan və təravih. Namaz, bunu da dəlilləri sənə atacağım inşallah. Hələlik bunu yekunlaşdıraq sonra. Aleykum salam və rəhmətullah. Allah razı olsun, şükür, salamatçılıq. Mənim gözəl mövzulardır. Amma əgər məsləhət olsa bunların birinin üstündə işləyir. Çünki niyə görə deyirəm bunları? Bizim əsas istəsən başlayır ya təqviyyə haqqında, ya istəsən Əli Aleyhisselam şiələri haqqında. Çünki sən deyəndə laf bir abırçılıq olur. Yəni necə bir abırçılıq olur? Desə ki, Əli Aleyhisselam şiə, mən onu firqə demirəm. Mən demədim firqə. Dedim ki, Peyğəmbər Aleyhisselam hədis var ki, yəni sənin şiələrini necə tapacaqlar? Sən ki, deyirsən ki, Əli Aleyhisselam tərəfində vuruşanlar, onda bəs o, birinci, ikinci xəlifənin tərəfində vuruşanlar belə çıxır ki, onda batıl idi. Əgər tək onda o vaxt aid eləsə ki, ya Əli sənin şiələr nə deməkdir ki, yəni Əlinin tərəfində vuruşanlardır, yoxsa ümumi bu günləri Əli Aleyhisselama imam kimi baxanlardır. Sonra məsələn sən deyirsən təqiyyə haqqında Quranda ayə yoxdur. Mən deyirəm ki, Quranda ayə var, lap inşallah gətirərəm. Və sən deyirsən ki, bizə höccət peyğəmbərdir və Qurandır. Mən də qəbul edirəm. Amma biz bir şey yaddan çıxarırıq ki, Quran özü bizə buyurur ki, "Ul əmr minkum." Allaha, peyğəmbərə və sizə əmr sahiblərinə itaat edin. Və sonda bu əmr sahiblərini sən Quran ayəsinə zidd edirsən, axı haram deyil Quran ayəsinin əksinə çıxarsan. Və bunlar geniş mövzulardır. Mən istəyirəm ki, bunu qoyaq belə dırnağın arası, qalxsın. İnşallah bu adı nədir? Sizin sözünüzə qayıdaq. Onlar inşallah danışaq qutaraq Allahın izniyle bu Noruz bayramı haqqında. Noruz bayramı haqqında ki, siz deyirsiniz, Quranda yoxdur, Peyğəmbər keçirtməyib. Və ona qayıdaq, onu həll edəcək inşallah, görək düzdür, düzdür, döydür.
Ondan sonra bu kalan mövzuları inşallah Allah ömür verir. Qismət olar, mehribansılığımız nə? Allahın ədaləti ilə, Peyğəmbərin gözəl sifəti ilə qutararıq inşallah olardı. Ya həmin hədisi bu kitabdan mən oxumuşam. Yəni tək bu kitab deyil, yəni sadəcə bu kitabı Noruz bayramı ilə hədislərlə müqayisə edə bilər. Yəni ümumiyyətlə hədis var bu barədə. Sonra da İmam Sadiq əleyhissalamdan da var. Sadəcə mən demək istəyirəm ki, axı bu iki dənə böyük imamlar icazə verirsə, necə olur ki, bəs İmam Baqir, İmam Kazım məsələn icazə vermir. Əgər sən Şiə hədisini qəbul etmişsən, öz əqidəni özün bilərsən, Şiəliyi qəbul edirsən, hansı məsələbi seçərsən, o sənin ixtiyarındır, öz əlində nə dəlil varsa, yəqin ki, dəlil əsasında hansısa bir məsələbi qəbul etmişsən. O sənin xüsusi özü aid. Amma yaxşı əgər qəbul eləmirsənsə, bəs niyə İmam Kazım ə.sələm hədisini götürürsən, bölüşürsən? Yəni, əl bağlı namaz qılmaq barəsində də Əhsünə və cəmaatın belə deyək də, kitablarında dəlillər var və həmçinin xalçanın üzərində qılmaq və yaxud da qılmaq, bunu da inşallah yəni müzakirəsini apararıq. İnşallah mövzular yəni bir-birinin içinə girməsin deyənə biz bu Noruz bayramı və yeni il və ad günü barəsində olub bitən müzakirəni yəni qutararıq və inşallah o birisində keçid alarıq. Yəqin ki, mömin, sən özün namaz qılırsan, elhamdülillah. İndi mən səndən soruşacağım ki, sən ki, özün gözəl söz dedin ki, mənə Əbu Bəkir, Osman Hüccət deyil. Yaxşı, onda sən azanı mənə bir dənə zəhbə. Amma nə sən mən görsən, nə mən sən görəm. Sadəcə bizi görən Allahdır. Allaha xatır. Düz danışa və düzgün olan hədislərdən. Yəni ki, özün görürsən ki, Əhl-i Beytin dadinə, hətta məsələn, Maviyənin dadinə yalandan hədislər düz qoşa eləyiblər. Ki, bu var. Yəni, istər Əhl-i Sünnə təriqətində olsun, istər Şiə təriqətində ki, yalancılar allanırdılar, pulla satılırdılar və bunlar haqqında hədis yazırdılar. Amma mən də xahişimiz olur, Allah ki görür bizi, Allah ki sabah hesab eləyəcək ki, məsələn, mən də soruşuram səndən düz danışaq. Mən demirəm, ha, istəxilə sən yalan danışsa, mən səninlə yalanı görmüşəm, mən sənə haqqı girə bilmərəm. Sadəcə olaraq ki, qəlbimiz rahat olsun deyə bu sözlər deyil. Ki, sən özün namaz qırırsan, azanı necə verirsən? Əgər ikinci xəlifənin dedi ki, azandan verirsən, sən demə, onda sən onu dövdükün sözün yalancısısan. Ki, sən deyirsən ki, onlar mənim üçün hüccət deyil. Yox, həyə xeyirləməklə qılırsan, əli bağlı qılırsan, əli xeyirləməklə qılırsan, onda ən düzgün yolda sənsən. Yox, əli bağlı qılırsan, yenə də Peyğəmbərin zamanında olmayan bir şey ortaya gətirmiş olursan. İnşallah bunları da Allahın izniyle sonra, yəni vaxt edib qulaq asıb cavab verəcəm. Təşəkkür, çox sağ ol. Allahın izniyle. Və deyəndə ki, sənin şiələrin nicat tapacaq. Yəni bu sözün içərisinə oxuyucu nə qoyur? Allah Rasulu nə qoyur? Bunu nə üçün dedi? Yəni hər bir sözün detallına baxmaq lazımdır da. Bunu nə üçün dedi? Hara üçün dedi? Bu qeybi bir məsələ idi. Yəni Allah Rasulu bu sözü dedi, bu sözü dedi. Biz bilirik ki, Allah Rasulü qeybi bilirdi Allahın izni ilə və bu məsələdə də qeybi bir məsələ olduğuna görə hansı mövzunu bunun içərisinə saldı? Sənin şiələrin nicat tapacaq deyənə bu hadisəni nə ilə bağlanmışdı Allah Rasulü? Elə bunu illah olaraq bütün dönəm üçün mü demişdi, yoxsa bu bir məhsəb idi, yoxsa arada bir ixtilaf çıxacaqdı, bir savaş çıxacaqdı, bunun üçün idi mi? Allah Rasulundan Əli haqqında da və hətta Əli öz haqqında da onun haqqında iki sinif həlak olacaq sözünü demişdi. Həddindən artıq sevənlər və ona qarşı düşmən olanlar. Yəni, biz hədisdən hədisə keçid alarkən biz görürük ki, iki sinif həlak olmasının səbəbi nədir? Yəni, Allah Rasulü dedi ki, sənin şiələrin nicat tapacaq. Bu hədisi
anlamını başa düşməsini biz bugünə bırakmamalıyıq. Biz bugünə bırakmamalıyıq. Bu hədisi Əli necə başa düşdü? Bu hədisin içərisini Allah Resulü nə ilə doldurdu? Elə bu hədis elə hər yerdə işlənəcək və sağına soluna baxmayıb hər kəs bundan fəxr mi edəcək? Yox, bu belə deyil. Biz bu hədisin içərisinin doldurulmasına baxsaq, Əlinin başqa bir sözünə baxacaq. Görəcəyik ki, görək Əli bu yerdə nə demək istəyib? Nəcül Bələğədə, Əli radiyallahu anhu nə deyir? Deyir ki, mənim haqqımda iki sinif həlak olacaq. Birisi çox sevəcək, həddindən artıq çox sevəcək, həlak olacaq və mənə qarşı düşmən olacaq, həlak olacaq. Sevməyi biz bu günləri görürük, insanlar var ki, Əli aşıkları deyil, sevirlər, amma həddi aşaraq sevmişdilər. Yox, həddi aşaraq sevmişdilər, həlaka düşmüşlər. O insanlar da bu kimi hədislərdən yola çıxaraq, hədisi özünləşdirmişdilər, öz xeyirlərini olaraq yozmuşlar. Anlata bilirəm mi? Aleyküm salam. Yox, yox. Yəni belə inşallah. Bu barədə Nəcül Bələğədə yazılar var. Yəni istəsəz inşallah sizə təqdim eləyə bilərəm. Yəni belə. İndi o birisi səsi verir, qulaq asır. Hətta bu səsin hətta yarısına kimi qulaq astım. İndi müsait deyiləm. Müsait olan kimi vaxt eləyib danışacağım. Süman al, sən... Mən istəmərəm, amma övrlərin sinə mövzular açılsın, qardaş. Sadəcə, niyə ikinci xəlifənin vaxtında İrana hücum eləmək, sonra İran hakimiyyətini öldürmək, üçüncü yəzdə geri öldürmək, yəni onun qoşunlarını öldürmək? Niyə? O çoxlu müharibələr olub ikinci xəlifənin zamanında, ölüm həddinə qədər. Yəni, mən o mövzuları qatışdırmaq istəmirəm. Ümumi şəkildə biz bilirik ki, hətta yəni əhl-i sünnə əhlinin nəzərində budur ki, xəlifəyə qarşı çıxmaq olmaz, düzdür, günahdır və xəlifə kim qarşı çıxsa bidətdir və haramdır, o öldürülməlidir. Ki, əleyhissalam ki, dördüncü, yəni əhl-i sünnənin nəzərində dördüncü xəlifə olmağına baxmayaraq, yəni xəlifə idi. Əgər bu həqiqətən cəmaat seçmişdir xəlifə idisə, onda Maviyanın bununla qarşı çıxmağı fitnə idi, fəsaddır. Yəni, çünki Peyğəmbər özü də buyurmuş ki, yəni, Əmmari fitnəyə bağlı, yəni ən böyük günahkar insan öldürəcək Əmmari. Həqiqətən də Sıfrin müharibəsində ki, Əmmari öldürdülər ki, o da Maviyanın içində. Yəni, Maviyanın hələ bundan əlavə Peyğəmbər ki, onun barəsində sifətlər demişdi. Ondan əlavə ki, Əli desəm ki, həqiqətən də sən də mən də qəbul edir ki, dördüncü xəlifə idi. Yəni, əhl-i sünnənin nəzərində. Yəni, bizdə yəni, əhl-i şiədə dedik ki, birinci xəlifə idi. Çünki hər halda yəni, xəlifəliyin qəbul edir. Ki, yəni, onun qarşı çıxan da, siz əhl-i sünnənin qarşı, xəlifəyə qarşı çıxan, Allahın xəlifəsinə qarşı çıxan Allaha qarşı çıxmaq deməkdir ki, Maviyə ki, Allaha qarşı, yəni əleyhissalama qarşı çıxmağı batil bir şeydir. Amma əhl-i sünnə onu deyir ki, yox, niyə Peyğəmbərin sahabələrindən? Nəsə bu mövzunu qarışdırmaq istəmirəm, heç bunda işim də yox. Bunu inşallah qismət olar, sonra işləyərik. Hədis məsələsində axı, mən hədisi oxumuşam. Deyir ki, o da kimlərdir, hamımız gözəl bilirik ki, əlbəttə mən gedib Allah uzaq versin, şərab içməklə, araq içməklə, əleyhissalam şiəsi deyib özümü paça yeriyə bilmərəm. Əleyhissalam şiəsi Peyğəmbərin yolunu gedən o şəxsdir ki, namazını qılsın, ibadət eləsin, haram şeylərdən çəkinsin. Amma o hədisdən də xəbəri var, bəli buyurur ki, iki şəxs fəlak olacaq. Bir əlini sevib Allah həddinə çatdı, qullat eləyən, qullat nəyə deyirlər ki, yəni Allah artıq əliyə deyir ki, bu elə Allahdır. Ki, necə ki, döyüşlərin birində də o baş vermişdi, əleyhissalam onları öldürmüşdü, yandırmışdı. Hətta demişdi, tövbə eləyin, tövbə eləmə söz, sizi öldürəcəm. Orada yaranmışdı. Bir səfər məsələn, Sıfrin müharibəsinə gedəndə onların kökü oradan yaranmışdı. Bir də ki, Əliyə qarşı düşmən olanlar. Ki, Əliyə qarşı düşmən, özün də etiraf edirsən ki, kim əlini sevmirsə, düşmən isə həlak olacaq. Ki, nə qədər hədislər var ki, Peyğəmbər əleyhissalamdan. Bu əlinin şiələrin elə bu hədis göstərir ki, məndən sonra Əliyə tabi olun. Əli elə, ki, ikinci xəlifə buyurur ki, ya, bəs həqiqətən də Əli bizim içimizdə ən gözəl biləndir, elmlidir. Və Peyğəmbər də buyurur ki, məndən sonra Əliyə tabi olun ki, yolcu azmazsınız. Əli haqqlarda, haqqda Əli ilə. İndi orada baxırıq ki, orada kim Əliyə tabi olmuşdu həmin o Peyğəmbərdən sonra. Ona deyirlər şiə. Kim tabi olmamışdı?
Əli haqq elədi, haqq da əli ilə. Heç vaxt bir-birindən ayrılmaz. Elə bu hədisi götür ki, elə bundan da söhbət bağlansın da. Ya başqa yerlərə yozaq ki, qardaş. İnşallah səs o istəsən, ya bunu davam elətdirək, ya o Novruz haqqında olanı. Salamu aleykum. Deməli, Ənisa surəsi 59-cu ayətdən danışdınız. Aranızda bir ixtilaf baş tutarsa, dönün Allaha və onun Rəsuluna. Deyilmədi ki, aranızda ixtilaf baş tutarsa, dönün əmir sahiblərinə. Tamam, əmir sahiblərinə də dönəcəyik. Amma o əmir sahibləri, mövzuları, mübahisələri, müzakirələri, sualları Quran və sünnətlə cavablandıracaqsa, tamam. Yox, cavablandırmayacaq. Öz zehinlərini məhsuluyla bizə təqdim eləyəcəksə, biz bunu inkar eləyəcəyik, qəbul etməyəcəyik. Çünki Allahın dini, şəriət, İslam dini təfil, təslim olaraq Allah Rəsuluna verildi, kamilliklə bitdi. Nə, necədirsə, Allahın kitabına baxacaq, Rəsulullahın sözünə baxacaq. Olub bitən mövzular, həyə hə, yoxa yox. Nə gəlibsə oradan çıxarış eləyəcəyik, oradan çıxardacaq, həyə hə deyəcəyik, yoxa yox deyəcəyik. Bəzi şiə qidələri var ki, deyirlər ki, şəriət hələ tamamlanmamışdı. Olub bitən ayələrin təfsirləri, Allah Rəsulunun ömrü buna çatmamışdı. Bunu imamlar etmişdi. Bu xətadır, bu Qurani kərimə ziddir, bu küfür olan bir şeydir. Mən İmam Kazımın yəni hədisini paylaşım atarkən yəni bunları yəni demək istəyirəm ki, görürsüz hədislər imamlar arasında deyilən hədislər fərqlidir. Bir-birini qəbul etmir, bir-birini inkar edir. Nəinki Novruz bayramında hətta bəzi yəni bölümlər var ki, orada da belə bir-birini inkar edəcək hökmlər var. Mən də o yəni hökmlərə girmirəm də. Amma mənim üçün yenə deyirəm dəlil Quran və Allah Rəsulunun sözüdür. Allah Rəsulu mənə əmr olunub ki, Allah Rəsulu sizə nəyi verərsə onu götürün. Biz baxırıq görək Novruz bayramı olduğu təqdirdə onu Allah Rəsulu kesirdəcək deyənə bir hədisimiz varmı? Yoxdur. Ayəti varmı? Yoxdur. Əksin olaraq nə var? Keçirtməyib. Deməli, yoxluq var. Bu mövzuda onun həyatında, Allah Rəsulunun həyatında yoxluq var. Deməli, bu yoxluqdan da istifadə edərək biz, bizim də həyatımızda yox olmalıdır. Nə olsun ki, bu günləri imamlar bunu deyib. Mənim etiqadıma görə, mənim bu barədə fikrimə görə imamlar bunu deməyib. Sadəcə onların adına uydurulmuş sözlərdir. Mən bu zənd olacam, mən bu fikirdə olacam ki, mənim üçün yəni xeyirli olsun. Yəni müsəlmanın bir özəlliyi də budur ki, yəni başqa müsəlmanlar haqqında yaxşı zəndə olarlar. Mən sənə inşallah azan barəsində, yəni azan barəsində danışırıq, amma oradan sırazı keçid alırsan əl bağlıya. Yəni bir mövzunu qutaraq, inşallah o birisini keçid alaraq. Məndə bu telefonumda belə deyək də Wi-Fi ilə işləyir iş yerində. Bir də bazım ilə gedəndə orada olur da, indi iş bağlanıb deyənə bir türlü bu telefonla vabşi demək olar ki, danışa bilmirəm də. Evdəki telefonla bura şey atmışam, Wi-Fi atmışam, oradan da güclə gəlir deyənə bir türlü sənin suallara cavab verə bilmək. Onu sənə azam barəsində inşallah dəlillər təqdim eləyəcəm, baxarsan. Allah'ın izniyle. Salamu aleykum. Bu nəyin ki əhsünə və cəmaatın əqidəsidir? Bu Qurandır və həmçinin Nəcül Bələğədən də dəlildir. Qurani Kərimdən 49-cu surə 9 və 10-cu ayətində doğru olan bir cəmaata, doğru olan bir möminlərə qarşı kimsə çıxarsa onları qətli icazəlidir və həmçinin Əli rədiyallahu anhunun özü də Nəcül Bələğədə Maviyə yazılan 6-cı məktubda deyir ki,
İmam seçilmişdirsə, mühacir və ənsar tərəfindən, ona qarşı kimsə çıxarsa, ona qarşı savaş açılar. İki dənə dəlil və üçüncü dəlil isə Əli rədiyallahu anh ona qarşı savaşanlara qarşı savaşmışdı. Bu da bu dəlillərin necə yaşanmışdı, necə başa düşünülmüşdü, imama qarşı çıxmaq olmaz. Əli rədiyallahu anh öz həyatında göstərmişdi ki, həqiqətən də mənə qarşı seçilən imama qarşı kimsə çıxarsa, onun qətli vacibdir. Əli rədiyallahu anhu-ya qarşı yana çıxmaq haqlı olaraq. Bax, bugün sən də haqlı olsan, sənə qarşı çıxmaq da Allah Rəsuluna qarşı çıxmaqdır, Allah Rəsuluna qarşı çıxmaq da Allaha qarşı çıxmaqdır. Kim olur olsun, istəyir, ateist olsun, onun əlindən kimsə nəsə uğrasın, o iddia eləsə ki, məhkəmə qurulsun, şəriət məhkəməsi olsun və mənim əlimdən hansısa bir müsəlman nəsə uğrayıb, ona cəza versin. Yəni, kim olursa olsun, haqq kimin yanındadırsa, o doğrudur. Və bu günlərdə Əli rədiyallahu anhu ilə savaşan tayfalar mavi olsun, xavaricilər olsun, Ayşə anamızın tövbəsi var, Ayşə anamız olsun, hamısı doğru olmayıb. Günaha girmişdilər. Yəni, günaha girmişdilər. Bunu bəllidir, bunu bildik. Amma bu o demək deyil ki, mən bu günləri özümə şiə deyəcəm. Anlata bilirəm mi? Bu günləri mən özümə şiə deyəcəm. Bu gün, yəni Quran-ı Kərimdə Firavunun tərəfdarları da var. Firavunun şiələri də var. Bu söz əgər özü özlüyündə xeyirə yozulursa, hətta belə şərə də yozula bilir bu sözün özü. Onun üçün də Allah Quran-ı Kərimdə bizə ad qoymuşdu, müsəlman adı qoymuşdu. Bundan keçinsək, bundan ömür sürsək, bu bizə kifayət edir. Mən sizə bu barədə dəlillər atmışam Allahın kitabından. İnşallah mən azan barəsində də dəlilim var. Burası bir dənə biz Novruza bir kanet verək. Bax, mən deyir, Allah deyir ki mənə, qoy bu səsi göndər. Baxın, Allah mənə deyir ki, Peyğəmbər sizə nəyi verəsə onu götürün. Görək, Novruz bayram onun həyatında var idi mi? Sual ola bilsin ki, gəlsin ki, o vaxtı Novruz bayramı yox idi axı onun da həyatında olsun. O vaxt Novruz bayramı var idi. Allah Rəsulu bunu eşidirdi, hətta görürdü. Yəni, bu məsələlərdən şahid idi. Buna baxmayaraq, o Novruz bayramı dartıb, öz həyatına salıb, bəzi yəni, dindarlar deyir ki, içində haramı, şirki, küfürü yığışdırsan, bunu keçirdirsən. Yəni, bu bəzi zihinlər bu haqda danışır. Biz də o insanlara deyirik ki, tamam, gözəl, sizcə Allah Rəsulu bunu edə bilməzdimi ki, öz vaxtında? Edə bilərdi, amma etmədi. Deməli, dəlilimizdən biri. Allah Quran-ı Kerimdə dayanmadan deyir, Allah Rəsulunu izləyin. Allah Rəsulunu sizə nəyə verərsə, onu götürün. Gəlin, baxaq, Allah Rəsulunun həyatında var? Yox, yoxdur. İmamların həyatında var? Var. Dəlil hardandı? Ancaq belə deyirdi. Siz o hədisləri səhih görsə, deyək ki, səhihdir də imama bağlıdır. İmam da mənim üçün hüccət deyir. Şəriətdən dəlil gətirməsi lazımdır. Şəriətdən dəlil sübut gətirməsi lazımdır. Sübutu yoxdursa, bu imamın özünün sözüdür. Mənə lazımdır İslamdan, mənə lazımdır Qurandan və Allah Rəsulunun özündən. Bu barədə dəlillər varsa, tamam, qəbul edəcək. Yoxdursa, kusura baxmasın, heç kəs qəbul etməyəcək. Haq indi kim tərəfdədir, onu baxacaq. Allah Rəsulunu biz eşidək, yoxsa imamı eşidək. Allahı eşidək, yoxsa imamı eşidək. Əgər imam deyiriksə, hörmət ediriksə imama, elə ən birinci öz ümbətinin imamı Peyğəmbər idi. İlk Əhl-i Beytin daşıyıcılarından biri, ilk olaraq da Peyğəmbər idi. Həm Peyğəmbər, həm Əhl-i Beyt, həm də bir imam. Üçlüyünü öz üzərində daşıyan bir insan həyatında yoxdursa, bugün bəzi sünnilər də bunu keçirdir.
Yani bunu şahit olmuşam. Sünnələr də bunun içəsidir, amma dəlil yoxdur. Dəlil mən tərəfdədir. Bu barədə inşallah qutaraq, sonra azan məsələsini keçid alarıq. Salamu aleykum, deməli, əziz izləyicilər. Mən işləyəm deyənə səsküy yanı gəlir, birazdan da işim başlayır deyənə, dedim elə bu vaxtımı buna sərf eləyim. İnşallah bu 12-ci hissəsi olacaq, çox maraqlı söhbətdir. Yəni, qarşı tərəfdə əxlaqlıdır, tərbiyəlidir, mənim xoşuma gəlir. İnşallah bunun arxası da olacaq. YouTube-a abunə olun, hamı qoy olub bitənlə şahid olsun, Allah hamını xeyrə yönəltsin. Zaten Allah hamını xeyrə yönəltmişdir, sadəcə o insanlar başı təqliddən, dünyadan ayrılmadığına görə həqiqəti başa düşməmək üçün, özü üçün çoxlu-çoxlu maniyələr qoymuşdur. Əssalamu aleykum, kanalıma abunə olun, bu birinci hissəsidir.